Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Azərbaycan ordusu Ağdərə bölgəsindəki Sırxavənd Nor Qazancı kənd istiqamətində mövqelərini 370 metr irəli çəkib. Publiki az xəbər verir ki, bu barədə erməni mənbələr yazır. Kənd icmasının rəhbəri Ruslan Astamyan bildirib ki, Azərbaycanlıların mövqeyi Vangtrambon-Vəngli Eyvalı kəsişməsindən 1,5 km məsafədə yerləşirdi. 370 metr irəlilədilər və mövqeləri tutdular. İki erməni mövqeyinin kəndə tərəf 300 metr geri çəkilməsini tələb etdilər və yalnız bundan sonra geri çəkiləcəklərini bildirdilər. Sülh məramlıların iştirakı ilə keçirilən danışıqlarda Azərbaycan hərbçiləri mövqelərini dəyişdirməyib, deyə bildirib. Xəbər verdiyimiz kimi, xalq artisti Arif Quliyev koronavirus infeksiyasına yoluxub və hazırda xəstəxanadadır. Aktyorun oğlu Rövşən Quliyev axşam az açıqlamasında atasının reanimasiyaya yerləşdirildiyini bildirib. Həkimlər əlindən gələn edirlər. 4 gündür onlar da bizimlə birlikdə atamın sağlamlığı üçün çalışırlar. Aparatlara qoşulub. Artıq həkimlərin edə biləcəyi bir şey qalmayıb. Tək ümid Allahın möcüzəsidir. Dua edirik ki, bir möcüzə olsun, atam sağalsın, deyə bildirib Allah şəfa versin.